Süni intellekt ölüləri diriltməyə başladı. Bu xidmət ölü bot adlanır. Siz onlarla Çin şirkətindən və ya cənazə evindən bir ölü bot ala bilərsiniz. Yaxın qohumlarınızdan biri vəfat etdikdə, siz bu şirkətdən birinə qohumunuzun fotolarını, videolarını, səsli mesajlarını göndərirsiniz. Bundan əlavə xatirələrinizi danışırsınız. Daha sonra Silicon Intelligence kimi şirkətlər bütün bu məlumatları qohumunuzun hiperreal avatarına çevirir və onunla istənilən vaxt danışa bilirsiniz. Araşdırmalara görə bu maraqlı kəşf bir neçə Çin şirkətinin ölən yaxınları ilə qarşılıqlı əlaqəni bərpa etmək üçün texnologiyadan necə istifadə etdiyini göstərir. Qeyd edək ki, Çinin Nanjing Silicon Intelligence şirkətinin 500 əməkdaşı vəfat edən şəxsin məlumatları əsasında minlərlə avatar yaratmaq üçün çalışır. Qiyməti təxminən 13.000-dən 280.000 manata qədər olan avatarlar hər kəs üçün əlçatan olmaya bilər.